Dünyada 500 milyondan çox insan kroniki böyrək çatışmazlığından əziyyət çəkir. Bəs səbəblər nədir? Suallarımızı Mərkəzi Klinika Gəncə Xəstəxanasının transplantoloq cərrahı Xəliyev Nadirov cavablandıracaq. Böyrək çatışmazlığı olan xəstələrdə ən ideal müalicə metodu olan böyrək köçürməsi haqqında danışacağıq. Xəstəliyə daha çox kişilərdə yoxsa qadınlarda rast gəlinir? Demək, böyrək xəstəliyinin əlaməti ola bilərmi? Suallarımızı transplantoloq nefroloq Səbinə Qasımova cavablandıracaq. Dövrümüzün ən sinsi xəstəliklərindən olan heç bir əlamət vermədən kroniki böyrək çatışmazlığı gün keçdikcə irəliləməkdədir. Günorta saat 2 olan kimi ARB-də yaşamaq gözəldir deyəcəyik.